Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalında tam mərkəzə icra hakimiyyətinə yaxın 3 otağa düzəlmə bir mənzilimiz satışa çıxardılıb. Mənzilimizin yerləşmə yeri 13 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 80 kvadrat metrdir. Qupçalı bir mənzildir. Bura mənzilin gördüyünüz kimi qonaq otağıdır bu formada. Geniş bir qonaq otağı var. Yer parket döşəmədir. Mənzildə gördüyünüz əşyalar yataq otağından hamısı qalmaq şərti ilə satışa çıxardılıb. Mənzildə kombi radiator sistemi quraşdırılıb. Bura mənzilin sanitar qovşağıdır. Damafon. Koridor hissəsi bu formadadır. Bura bu formada mətbəx var. Mətbəx mebeli quraşdırılıb. Qarşıda balkon yerləşir. Həm qonaq otağından, həm mətbəxdən balkona çıxışı var. Keçək sizi yataq otaqları ilə tanış edeyim. Bura mənzilin bir yataq otağıdır bu formada. Bura digər bir yataq otağıdır. Gördüyünüz bütün əşyalar qalacaq evdə. Kondisioner, mətbəx mebeli və digər avadanlıqlar. Tam qupçalı bir mənzildir. Yerləşmə yeri tam mərkəzdə Heydər Parkına icraya yaxındır. Dəyərli kanal izləyicilərimiz, bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir gözəl mənzillərimiz çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.